YouTube kanalımıza abone olun. Sabaha gözlənilən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən Yeniyevaskama verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək, havanın temperaturu gecə 6-10 dərəcə isti, gündüz 13-16 dərəcə isti olacaq. Bakıda gecə 8-10 dərəcə isti, gündüz 14-16 dərəcə isti olacaq. Atmosfer təzyiqi 767 mm civə sütunundan 764 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Noyabrın 22-sində Azərbaycanın rayonlarında hava şəraiti əsasən yağmursuz olacaq. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-6 dərəcə isti, gündüz 13-18 dərəcə isti, dağlarda gecə 0-3 dərəcə, şaxta gündüz 7-12 dərəcə isti olacaq.